Bir neçə gün bundan əvvəl ölkəmiz növbəti böyük uğura imza atmışdır. COP29 beynəlxalq konferans Azərbaycanda Bakıda keçiriləcək. Bu qərarı bütün dünya ölkələri bir neçə gün bundan əvvəl qəbul etmişlər və beləliklə Azərbaycana növbəti dəfə böyük etimad və böyük hörmət göstərilmişdir. Biz buna layiqik, biz apardığımız siyaset nəticəsində dünya miqyasında çox güclü mövqelərə sahib olmuşuq. Azərbaycana beynəlxalq aləmdə olan hörmət günbəgün artır və biz bu hörməti öz əməlimizlə, işimizlə, siyasətimizlə qazanmışıq. Bizim müstəqil siyasətimiz, bizim prinsipial mövqeyimiz, beynəlxalq hüquqə bağlılığımız, sədaqətimiz və eyni zamanda ölkə ərazisində suverenliyin bərpa edilməsi bizə olan hörməti daha da artırdı. Bu hadisənin önəmi o cümlədən ondadır ki, bu qərar antiterror əməliyyatından 2 ay yarım sonra qəbul edilmişdir və beləliklə bir daha bütün dünya ictimaiyyəti Azərbaycana öz dəstəyini ifadə etmişdir. Onu da bildirməliyəm ki, Bakıda COP29 konferansının keçirilməsi beynəlxalq aləmin hər bir üzvünün razılığı ilə mümkün olmuşdur. Yəni, burada yekdil mövqi bir daha özünü göstərdi. Düzdür, antiterror əməliyyatından sonra bəzi qərb ölkələri Azərbaycana əsassız ittihamlar irəli sürmüşlər. Bizə qarşı irəli sürülmüş bu əsassız ittihamların heç bir əsası yoxdur. Çünki Azərbaycan öz suveren ərazisində separatçılığa qarşı, işğalçılara qarşı antiterror əməliyyatı keçirərək beynəlxalq hüququn aliliyini özü bir daha təmin etmişdir. Və eyni zamanda bütün humanitar normalara riayət edərək öz suverenliyini bərpa etmişdir. Bəzi qərb ölkələri, onların içində təbii ki, ənənəvi olaraq Fransa, bununla barışmaq fikrində deyil. Halbuki artıq beynəlxalq birlik də görür ki, hətta Ermənistan bu vəziyyətlə barışıb və COP29 konferansının keçirilməsi bunu bir daha göstərir. Ancaq Fransada bəzi siyasi liderlər ermənilərdən daha çox erməni olmağa çalışırlar. Ancaq onlar da bu vəziyyətlə barışmağa məcbur olacaqlar. Bir də bəzi hallarda beynəlxalq aləm, beynəlxalq birlik anlayışı qərbdə təhrif edilir. Beynəlxalq birlik 30-40 ölkə deyil. Beynəlxalq birlik dünyanın bütün ölkələridir və bu ölkələr yekdilliklə Azərbaycana öz böyük dəstəyini göstərmişlər. Bu birinci dəfə deyil. Biz uğurla qoşulmama hərəkatına 4 il ərzində sədrlik edirik və burada da bizim sədrliyimiz 120 ölkənin dəstəyi ilə mümkün olmuşdur. Hətta 1 il sədrliyimiz uzadılmışdır. Bu artıq böyük bir göstərici idi. Dünyanın 120 ölkəsi Azərbaycana öz dəstəyini ifadə etmişdir. Bu dəfə isə bütün dünya ölkələri bu dəstəyi göstərmişlər. İri miqyaslı beynəlxalq tədbirlərin keçirilməsi təbii ki, üzərimizə böyük məsuliyyət qoyur. Ancaq biz bir çox beynəlxalq tədbirlər bugünə qədər keçirmişik. Hətta bu il Beynəlxalq Astronavtika Kongresini böyük müvəffəqiyyətlə keçirmişik və onu da hər kəs bilir ki, ikinci dəfə Bakı şəhərində
bu mötəbər beynəlxalq tədbir keçirilir. 50 il bundan əvvəl Sovet Azərbaycanının paytaxtı olan Bakıda, bu il isə müstəqil Azərbaycanın paytaxtı olan Bakıda bu tədbir keçirilmişdir. Ancaq təbii ki, COP29 bu vaxta qədər keçirilmiş tədbirlərlə müqayisəyə gəlmir. Hətta Avropa oyunlarını xatırlatsaq, o vaxt 5000 idmançı və ardasa 3000 onları müşahidə edən qonaq gəlmişdir. Ancaq COP29-da 10 minlərlə xarici nümayəndə ölkəmizə gələcək. 2 həftə ərzində Bakı dünyanın mərkəzi olacaq və müəyyən ehtimallara görə haradasa 70-80 min xarici qonaq ölkəmizdə bu müddət ərzində olacaq. COP29 dünyada hesab edirəm ki, ən mötəbər beynəlxalq tədbirlərdən biridir. Ölkələrin təmsilçiliyi nöqteyi nəzərdən BMT Baş Assambleyasından geri qalmır. Ona görə biz dərhal bütün hazırlıq işlərinə start verməliyik. Bizim vaxtımız o qədər də çox deyil. 11 aydan az vaxtımız var. Ona görə mən hesab etdim ki, birinci müşavirəni öz sədriyimlə keçirim. Bütün lazımı tapşırıqlar verim və bu tapşırıqların yerinə yetirilməsi barədə müntəzəm olaraq mənə məlumat veriləcək. Mən şübhə etmirəm ki, COP29 beynəlxalq konfransı da biz yüksək səviyyədə keçirdəcəyik. Ölkəmizin, xalqımızın növbəti böyük uğuru olacaq. Eyni zamanda Azərbaycan nevqaz ölkəsi kimi bu sahədə də özünü göstərəcəkdir. Və hər kəs dünyada bir də görəcək ki, bizim gündəliyimiz yaşıl enerji ilə bağlıdır. Və yaşıl enerji növlərinin yaradılması və yaşıl enerjinin dünya bazarlarına nəqli hal-hazırda bizim enerji siyasətimizin prioritetidir. Bu reallıqdır və bütün dünya bunu bir daha görəcək.